3 yaşlı Meryem Hüseyinli'nin öldürülüp kuyuya atılmasıyla bağlı uşağın atası Talih Allahyarov barəsində cinayet işi başlanılıb. Baş prokurorluğun mətbuat xidmətinin prokuroru Aynur Əfəndiyeva bildirib ki, hadisə ilə bağlı Xəzər rayon prokurorluğunda cinayet məcəlləsinin 126.3-cü və 133.2.4-cü qəsdən adam öldürmə və qəsdən əzab vermə maddələri ilə istintaq işi aparılır. Məlumat üçün xatırladaq ki, əvvəlcə uşağın atası ifadəsində bildirib ki, yanvarın 23-də qızı Məryəmi qonşusu 32 yaşlı Mansurov mehmana verərək işə gedib. Qaydanda isə qonşu uşağın onlarda olmadığını deyib. Elə həmin gündən az yaşlının axtarışlarına başlanılıb. Ötən gün bizim ləsən proqramında isə şok görüntülər ortaya çıxıb. Belə ki, verilişdə Talih Allahyarovun həyat yoldaşını göndərdiyi video material yayımlanıb. Görüntülərdə Talihin qızının boğazına məftil keçirərək arvadına evə dönməyəcəyi təqdirdə uşağı öldürəcəyi ilə bağlı hədə qorxu gəldiyi görünür. Elə bu videodan sonra polislər ATV-yə gələrək uşağın atası Talihi şübhəli şəxs qismində bölməyə aparıblar.